Efirimizdə bu gördüyünüz bu xanım Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin, çox maraqlıdır ki, bu yeni postlara gətirilənlərin çoxu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən çıxır. Adətən biz görmüşük ki, partiyalar öz namizədlərini irə sürərlər. Yəni partiyada gələrlər, insanlar formalaşarlar. Onların olan bəzi şeyləri var da, həmin sahələr üzrə olan mütəxəssislər yığışarlar. Orada müxtələşərlər, yetişərlər. Ondan sonra oradan yönləndirilərlər. Amma nədənsə son hökumətdə təmsil olunanlar Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən gedir. Maraqlıdır ki, bu nazirliyin adı da Azərbaycan xalqının düşməni nominasiyasına deməli məsləhət görülübdür. Azərbaycan xalqının dostu yox, Azərbaycan xalqının düşməni nominasiyası bugün əgər verilərsə, hansısa bir təşkilat tərəfindən ilk yüzlüyün hamısını Əmək və Sosial Müdafiə Naziri tutar. İlk yüzlük. Ondan sonra nöqtələr. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin direktoru Nigar Məmmədova deputatlığa namizəd olub. Nigar Məmmədovanın adı yapın deputatlığa ilə sürülmüş namizədlərinin adları siyasındadır. 48 saylı Abşeron 1-ci seçki dairəsindən irəli sürülüb. Xatırladaq ki, Nigar Məmmədova keçmiş Ədliyyə Naziri, hal-hazırda Konstitusiya Məhkəməsinin hakimi Fikrət Məmmədovun qızıdır. Nə gözəl, nə gözəl. Maşallah, maşallah. Ataların yerinə namizəd olan deputatlar. Deməli, 56 saylı Şabran Xasma seçki dairəsindən namizəd göstərilən Süleymanlı Mahir Tahir oğlu. O, sabiq deputat Tahir Süleymanovun oğludur. Tahir Süleymanov 2020-ci illərdə, baxın ha, 2020-ci illərdə, yəni 20 il, 54 saylı Şabran Siyazan seçki idarəsində Milli Məclisin deputatı olub. Bax, dəvarın balaları, elə bu ki, o bizdə atalar məsələ var, deyib, daş düşdüyü yerdə ağır olar. Belə bir atalar məsələmiz var da. Bunlar elə bu daşdırlar. Çöktü, orada bir dənə çökkək yaradır, oturdu, kreslon yapışdı dördünə və səlam. 20 il, ta kilet sürüyənə qədər bunlar o kreslodan qopurlar. İkinci, 20 saylı Nərmanov, ikinci seçki dairəsindən Vəliyev Samir Əhmədoğlu namizəd kimi göstərilib. Vəliyev Samir Odlar Yurdu Universitetinin rektoru, üçüncü və dördüncü çağırış, yəni 10 il Milli Məclisin üzvü olmuş Əhməd Vəliyevin oğludur. Bundan başqa, bayaq dedim, Ana Vətən Partiyasının, yəni Fəzail Ağamalının qızı Günay Ağamalı, 65 saylı Salyan Biləsavar Neftçala seçki dairəsində namizəd olub. Bu il qızım seçkilərdə iştirak edəcək deyə Fəzail Ağamalı açıqlama verib. Artıq namizədliyi təsdiq olunub, qızım Günay Ağamalı 65 saylı Salyan Biləsavar Neftçala seçki dairəsindən namizəd olubdur. Tədəsinin döyülüb qovalandığı yerdə qızı namizədliyini verir. Gördün, onların qoşuna gəlib Neftçalalıların münasibəti. 12 saylı Xəzər 1-ci seçki dairəsindən yapın deputatlığa namizədi Maniyeva Aygün Şahiddin qızı. O da sabiq millət vəkilinin qızıdır. Keçmiş deputat Şahiddin Əliyevin qızıdır. Yəni bu hələ bizim bildiklərimizdir dostlar. Çoxdur ha, nə qədər desəz var. Amma bu onlardan biridir. İndi gəlirəm sonda 25 saylı Əli Əhmədovun şəkilin qocaq Melmur. İkinci seçki dairəsinə Nizami rayon 25 saylı ikinci seçki dairəsi. Çox maraqlıdır. Elə bil ki, vərəsəlik üsulu var. Mən deputat olmuşamsa, qızım deputat olmalıdır, oğlum deputat olmalıdır. Mən komitə sədri olmuşamsa, mənim qızım, oğlum komitə sədri olmalıdır. Belə-belə gedir də belə. Mən nazir olmuşam, belə-belə, ata-ata gedir. Yəni, vərəsəlik üsulu ilədir. Xanım qız Həsənova. Qəşək. Yazır ki, əvvəlkilərə şükür deyəcəyim. Bəli. Mən bir şeyi də istəyirəm sizin diqqətinizə çatdıram. Həqiqətən də biz 5-ci kolon deyib onların getməsində ki, bu qədə canfəşanlıq edirik. 5-ci kolon deyib adlandırdığımız vəzifədən gedən şəxslərin yerinə gələn 6-cı kolonçular 5-ci kolonçulardan daha təhlükəlidirlər. 5-ci kolondakıların bir fərqi bunlardan nə edəkdir? Onlar deyirdi ki, məsələn, 100 yəndə
bir də vətəndaşa verək. İndi bu 6-cı kolon ki gəlib ha, 6-cı kolon deyək ki, yox. 1/1 çoxdur. 1/1 kifayət eləyər. 1/1. Biz güya bu rus başları deyirdik ki, çıxsınlar, getsinlər, qovalyat getsinlər ki, heç olmasa yerinə bir sağlamı gəlsin. Bunlar 5-ci kolondurlar. Amma yerinə gələn bu 5-ci kolon adına 6-cı kolonçular isə bunlardan daha betər çıxdılar. Və mən inandırıram, əgər Azərbaycan xalqı bu parlamentdə passivlik göstərəcəksə, seçkiyə getməyəcəksə, namizədini seçib arxasında durmayacaqsa, dostlar, bu parlament, biri var o, xanımlar daha gözəl bilirlər. Toyuğu yolmağın ən gözəl yolu isti suya salı çıxarsan, sonra yolursan. Bunlar özü böyle, bu parlamentə gələnlər bizi isti suya salmayacaqlar. Elə başımızı kəsmədən, yapışıb ayaqlarımızdan bizi yolacaqlar irəlində. Çıxırtımı düşəcək aləmə. Bunu da mən deyirəm sizə. Bunu xalq bilsin. Deməli, dostlar, 25 saylı Nizami 25 saylı ikinci seçki dairəsindən Yeni Azərbaycan Partiyası bilirəm, mən, orada mən namizədimi keçən dəfə də vermişdim. Orada Sədaqət Vəliyev idi. Rövnəq Abdullayevin xalası qızı adlandırılırdı. Baxmayaraq ki, deyirdi mən o xalası qızı deyəm. Amma bütün sokar parlament seçkiləri ərəfəsində Sədaqət Vəliyevanın namizədini dəstəmək üçün səfərbər olmuşdu. 3500-dən yuxarı sokar əməkdaşını tövmüşdülər Nizami rayonuna. Onun qapısını kraskalıydılar, bunun həyətinə balaca asfalt tökürdülər, yamaq. Yəni, uşağı şirin quş ilə anarlarda səni, uşağa şirin quş verəsin, ağlama. Alı bu şirin quşu ye, səsi uçar. Uşaq da alıb onu sorur və salam. Azərbaycan xalqını bu günlərim, Azərbaycan parlament seçkilərini o cür eləyirdilər. Qapısına kraska vururdular, əlinə elə bir şirin quş verdilər də. Bir də qapısının ağzına belə asfalt tökürdülər. Belə, sən iki adamdır. Sən iki adamdır. Ən azı heç olmasa bunu elədi. Bax, biz buyuq.